Aprelin 2-si saat 21 radələrində Ağcabədi rayonunun Minəxorlu kəndi ərazisində ağır yol qəzası baş verib. Fərhad İbrahimli idarə etdiyi Vaz 2107 markalı avtomobili yolun kənarındakı evə çırpıb. Nəticədə avtomobildəki sərnişin Tovuz rayon Düzcirdaxan kənd sakini 1995-ci il təvəllüdlü Emin Nizami oğlu Məmmədov hadisə yerində, sürücüsü isə xəstəxanada ölüb. Faktla bağlı Ağcabədi rayon polis şöbəsində araşdırma aparılır. Qeyd edək ki, Emin Məmmədov Azərbaycan ordusunun hərbi qulluqçusu olub. Qafqaz infonun əldə etdiyi məlumata görə sürücü İbrahimli Fərhad Vüqaroğlu da hərbiçidir. O, Müdafiə Nazirliyinin ensaylı hərbi hissəsinin viziri olub.